Hörmətli izləyicilər, bu videomuzda sizə son günlər Ermənistanın Azərbaycana qarşı törətdiyi təxribatlardan bəhs edəcəyik. 9 noyabrda Rusiya, Azərbaycan və Ermənistan rəhbərləri tərəfindən imzalanmış atəşkəs bəyanatının Azərbaycana aid bəndlərinin tələblərini yerinə yetirməmək üçün Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan canfəşanlıq göstərib, Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla tez-tez görüşdü. Atəşkəs bəyanatında əks olunmuş Zəngəzur koridorunun açılmasına mani olmaq, Şuşanın və Hadrutun geri qaytarılması üçün Azərbaycana təzyiq göstərmək istiqamətində Rusiya ilə həyata keçirmək istədiyi niyyəti puç oldu və Ara Ayvazyan postundan istifa verdi. Ermənistan mayın 11-dən itibarən 9 noyabr atəşkəs bəyanatının tələbini yerinə yetirmək əvəzinə Azərbaycana qarşı müxtəlif istiqamətlərdən hərbi təxribat və terror törətməyə başladığı hamıya məlumdur. Mayın 27-sində gecə saat 3-də 2 qrupdan ibarət 15 nəfərlik erməni hərbi terrorçu Azərbaycanın Kəlbəcər rayonu ərazisindən keçərək mina basdırmaqla məşğul olarkən zərərsizləşdiriliblər. Onlardan 9 nəfər qaçıb, 6 nəfər isə əsir götürülüb. Bir tərəfdən hərbi təxribatla məşğul olan, casusluqla ərazimizə daxil olub mina basdıran, ölkəmizin Naxçıvan, Kəlbəcər və Laçın ərazilərini atəşə tutan Ermənistan, digər tərəfdən də Azərbaycanı suçlamaqla məşğuldur. Eyni zamanda Rusiyanın rəhbərlik etdiyi Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına, ABŞ və Avropa ölkələrinə Azərbaycanın Ermənistan ərazisinə daxil olması, hərbi müdaxiləsi və əsirləri verməməsi barədə şikayət edir. Bunun əsas səbəbi isə Azərbaycanın və Türkiyənin Zəngəzur koridorunu açmağı israrla Ermənistandan tələb etməsidir. Çünki 9 noyabr atəşkəs bəyanatının yerinə yetirilməsi üçün daim bir-biri ilə sıx təmasda olan Türkiyə prezidenti və Rusiya prezidentləri Recep Tayyip Erdoğanla Vladimir Putin arasında gedən müntəzəm danışıqlarda Zəngəzur koridorunun açılmasının vacibliyi vurğulanır. Türkiyə prezidenti əgər Rusiya atəşkəs bəyanatının təminatçısı olaraq koridorun açılmasını təmin etməsə, o zaman Türkiyə hərbiçiləri Azərbaycan ordusu ilə birgə hərəkətə keçib bu şərti təmin edəcəyini və qədim Azərbaycan torpağı olmasına şübhə olmayan Zəngəzuru bütünlüklə azad edəcəyini açıq bəyan edib. Bu halda Rusiyanın və Ermənistanın, Türkiyənin və Azərbaycanın ən müasir hərbi texnikaya malik ordusunun qarşısında hansı pis vəziyyətə düşəcəyini Rusiya və Ermənistan prezidentləri çox yaxşı başa düşürlər. Qeyd edək ki, qardaş Türkiyə Ermənistanın Azərbaycana qarşı törətdiyi cinayət xarakterli təxribatlarının hansı məkirli məqsədə xidmət etdiyini çox yaxşı bilir və buna görə də bugünlərdə Azərbaycana 200 tank və xeyli sayda SİHA göndərib. Rusiya və Ermənistan Azərbaycana gətirilmiş bu hərbi texnika qarşısında çətin duruma düşəcəklərinə şübhə etmədikləri üçün, onlar üçün çətin də olsa Zəngəzur koridorunu açmağın vacibliyini artıq dərk ediblər. Ara Ayvazyanın istifa verməsi də məhz bu gerçəkliyin təsdiqidir. Azərbaycan və Türkiyə prezidentlərinin münaqişənin həlli ilə bağlı hər zaman telefonla görüşləri hamıya bəllidir. Prezidentlər bu görüşlərdə Ermənistan tərəfdən ölkəmizə qarşı törədilən təhdid, terrorçuluq hərəkətlərini müzakirə edərək daim ortaq rəyə gəlirlər. Bundan sonra Recep Tayyip Erdoğan Rusiya prezidenti Vladimir Putinlə telefonda görüşüb himayəçisi olduğu Ermənistanın 9 noyabr atəş bəyanatını ciddi şəkildə pozduğunu, sərhədlərin delimitasiyası, demarkasiyası prosesinə təxribat törətməklə mani olduğunu və Zəngəzur koridorunu açmamaq niyyətinə düşdüyünü sərt şəkildə bildirib. Türkiyə və Rusiya dövlət rəhbərlərinin telefon görüşməsindən sonra
Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova, Rusiya Prezidentinin köməkçisi Dmitri Peskovun Rusiyanın Ermənistanla Azərbaycan arasındakı münaqişənin nizamlanmasına dair Rusiyanın münasibətini açıqlayıb. Bu açıqlamada Azərbaycan və Ermənistana bir daha 9 noyabr bəyanatının şərtlərinin yerinə yetirilməsinin vacib olduğu bildirilir. Bu o deməkdir ki, Ermənistan sərhədlərin delimitasiyası və demarkasiyası eyni zamanda Azərbaycanla Naxçıvanı birləşdirəcək Zəngəzur koridorunun açılması barədə şərtə əməl etməyə borçludur. Lakin buna baxmayaraq, Ermənistan hələ də öz çirkin niyyətini davam etdirir. Əziz izləyicilər, videomuzu bəyənməyi və paylaşmağı unutmayın.